Hamıya salamlar. Kanalımıza hoş geldiniz. Kak. Dünün beslencesi sısıl. Kanala abone olmayı, videonu beğenmeyi unutmayın. Hoş izlemeler. Koç. Günün birinci yarısında xırda nağd pul daxil olmaları ehtimalı var, alışveriş edebilirsiniz. Özünüz ve yakınlarınız için faydalı şeyler almak şansınız olacak. Daha sonra hobilerinizi bölüşen insanlarla tanış olmak, birlikte maraqlı bir şey etmek imkanı olacak. Faydalı məsləhətlər alacaqsınız, bunun sayəsində yaxın günlərdə çətinliklərdən qaça biləcəksiniz. Vacib söhbətləri təxirə salmayın, günün birinci yarısı onlar üçün münasibdir. Qeyri-standart həllərdən başı çıxan adamlar sizi dəstəkləyəcəklər. Əcnəbilərlə yaxud uzaqlardan gələn həmvətənlərlə uğurlu sövdələşmələriniz mümkündür. Təkcə yaxın adamlarla deyil, həm də bu yaxınlarda ilk tanış olduğunuz insanlarla ortaq dil tapmaq asan olacaq. Bu yaxınlarda kiminləsə dava etdinizsə və peşman oldunuzsa, bugün barışmaq çətin olmayacaq. Günün ikinci yarısı bəzi ciddi işlərlə məşğul olmaqdansa istirahət üçün daha münasibdir. Fokuslanmaq çətin ola bilər və ətrafınızdakı insanlar tez-tez diqqətinizi yayındıra bilər. Maliyyə məsələlərini həll etmək, əvvəllər planlaşdırılmayıbsa, böyük alışlar etmək arzu olunmazdır. Buğa. Bugün üçün nə planlaşdırırsınızsa, qətiyyətlə və əzmlə hərəkət etməyə hazır olun. Bu, sizə uğur qazanmağa, əvvəllər alınmayan işlərin öhdəsindən gəlməyə imkan verəcək. Səhər heç kim köməyinizə gəlməyəcək, amma bir az sonra, şübhəsiz ki, dəstək verməyən, bəzi narahatlıqlarınızı öz üzərinə götürməyə hazır olan insanlar olacaq, sakit qalmaq asan olmayacaq, gün sürprizlər gətirəcək. Sizin üçün çox vacib olan bir işə diqqətinizi cəmləyə bilmirsiniz. Xoşbəxtlikdən təcrübəli insanların məsləhətinə qulaq asır və bu səbəbdən də böyük səhvlərdən can qurtara bilirsiniz. Gözlənilməz hadisələrə görə planlarınızı dəyişməli, bəzi işləri təxirə salmalı və diqqətinizi başqalarına yönəltməli olacaqsınız. Bunun səni xoşbəxt edəcəyini söyləmək olmaz. Bununla belə, bugün öhdəsinə götürdüyünüz hər şeyin öhdəsindən mümkün qədər yaxşı gəlməyə və əla nəticələr əldə etməyə çalışacaqsınız. Köhnə tanışlarla ünsiyyət qurmaq asan olacaq, çox vaxt onlar sizi mükəmməl başa düşəcəklər. Bu yaxınlarda ilk dəfə görüşdüyünüz insanlarla ümumi dil tapmaq daha çətin olacaq. Bugün belə insanlarla ciddi bir şey haqqında danışmağa dəyməz. Əkizlər. Gözlədiyinizdən daha çox işiniz ola bilər. Ancaq düzgün prioritet verəcəksiniz, ən vacibinə diqqət yetirəcəksiniz, xırda şeylərə vaxt itirməyəcəksiniz. Ona görə də istirahət etmək imkanı yaranacaq. Axşam saatlarında romantik görüşə gedən əkizlər xeyli canlı təəssürat alacaqlar, pulla ehtiyatlı olun. Bu qədər də söhbət, danışıq olar. Nədənsə hamının sizinlə söhbət etməyi tutub, ətrafınızdakılar sizə çoxsaylı suallar verir və həmən onları cavablandırmanızı istəyirlər. Siz də sakitcə onlara qulaq asaraq başqalarının problemləri ilə bağlı məsləhətlər verir, amma başa düşürsünüz ki, onsuz da onlara heç kim əməl etməyəcək. Əvvəllər planlaşdırılmayıbsa, alış-veriş etməyə tələsməyin, bahalı əyləncələrdən çəkinin. Bugün israfçılığa meyilli olacaqsınız, sonradan peşman olacaqsınız. Günün qalan hissəsi yaxşı keçir. Köhnə tanışlarla görüşə gedəcək əkizləri xüsusilə sevindirəcək. Bürcün bu cür nümayəndələri ələ vaxt keçirəcəklər, maraqlı yerləri ziyarət etmək, haqqında çox eşitdiyiniz tədbirlərdə iştirak etmək imkanı olacaq. Ancaq gündəlik işləri unutmamaq vacibdir, bugün onlarla tez məşğul olacaqsınız. Hərçəng. Pulla ehtiyatlı olun, uğursuz alışlar, maliyyə itkiləri mümkündür. Günün qalan hissəsi əlverişli olacaq. Köhnə dostlarla görüşmək üçün idealdır. Onlar özləri maraqlı bir şey təklif edəcəklər və fikirləriniz məmnuniyyətlə dəstəklənəcək, yaxınlarınızla xırda mübahisələrdən qaçmaq çətin ki. Xoş, maraqlı və hadisələrlə dolu gündür. Bütün işlərin öhdəsindən tez gəlirsiniz. Yeni bir probleminiz ortaya çıxmır, odur ki, narahat olmağa da əsas yoxdur. İstedadlarınız, xüsusilə də əvvəllər heç kimin sezmədiyi bacarıqlarınız üzə çıxır. Yeni nə isə öyrənmək istəyirsiniz. Bugün əsl vaxtıdır, bəzi ev işləri, məişət məsələləri ilə bağlı fikir ayrılıqları ola bilər. Həyəcanlanmamağa çalışın. Hər şey sakit şəkildə müzakirə olunarsa, şübhəsiz ki, hamının bəyənəcəyi bir həll tapılacaqdır. Maliyyə məsələlərinə gəldikdə bu xüsusilə vacibdir, günün ikinci yarısında maraqlı ideyalarınız olacaq. Başqaları onları bəyənəcək, çoxları planınızın həyata keçirilməsində sizə kömək etmək istəyəcək.
Bu həm də romantik münasibətlərdə təşəbbüsü ələ almaq vaxtıdır. Şir. Günün başlanğıcı həyəcanlı olacaq. Ancaq şübhəsiz ki, çətinliklərin öhdəsindən gələcəksiniz. Yalnız öz gücünüzə güvənmək daha asan olacaq. Əsas maneələr geridə qalanda köməkçiləriniz də olacaq. Bu zaman böyük maliyyə əməliyyatları arzu olunmazdır. Günün əvvəlində sizi əsəbiləşdirəcək kiçik çətinliklər yarana bilər. Günün ikinci yarısı qarşı cinsdən olan insanlarla ünsiyyət üçün əlverişlidir. Siz qədərində təşəbbüskarlıq edirsiniz, kimsənin sizin 48 olduğunuza, öz fikrinizi yeritməyinizə dair narazılığı olmayacaq. Bununla belə, tezliklə onlarla necə məşğul olacağı aydınlaşacaq və burada sadəcə çaşqın olmamaq və boş yerə vaxt itirməmək vacibdir. Nə qədər qətiyyətlə hərəkət etsəniz, bugün bir o qədər yaxşı nəticələr əldə edəcəksiniz. Son zamanlar həm sizi, həm də yaxınlarınızı narahat edən məişət məsələləri uğurla həll olunacaq, axşam səyahət üçün əlverişlidir. Fərqi yoxdur, uzaq bir yerə getsəniz və ya sadəcə mənzərəni dəyişsəniz, evdən bir daş atılacaq maraqlı bir yerə baş çəkin. İstənilən halda gözəl vaxt keçirəcəksiniz. Qız. Vacib söhbətlər gün ortaya qədər təxirə salınmalıdır. Səhər, çətin ki, əvvəllər çox yaxşı anlaşdığınız insanlarla belə nəyisə razılaşdıra biləsiniz. Amma siz sakit olun, sizi dərhal başa düşməyənlərə hisslənməyin, o zaman heç kimlə mübahisə etməyəcəksiniz, illüziyalar qurmayın. Görüşlər üçün əla gündür. Çox məlahətli və cazibədarsınız. Hər kəs sizinlə ünsiyyətdən məmnun qalacaq. Yeni tanışlıqları asanlıqla qurursunuz. Əgər şəxsi həyatınızda dəyişiklik istəyirsinizsə, bu günü evdə keçirməyin, gün olduqca yaxşı keçəcək, xoş hadisələrlə sevindirəcək. Ancaq çətin ki, sizin qeyri-mümkünə nail olmaq, dünyanı dərhal və köklü şəkildə yaxşılığa doğru dəyişmək şansınız olacaq. Yeni tanışlar sizi öz ideyaları ilə maraqlandırmağa və ya şübhəli layihələrə cəlb etməyə çalışsalar, ehtiyatlı olmalısınız, yaxınlarınızla münasibətlərdə yaxşılığa doğru dəyişikliklər ehtimal olunur. Bir çox vacib məsələlərdə razılaşmaq asan olacaq. Günün ikinci yarısı dostluq görüşləri və istirahət səfərləri üçün xüsusilə münasibdir. Tərəzilər. Qeyri-adi ideyaların həyata keçirilməsi üçün yaxşı gündür. Başqaları onları dərhal qiymətləndirməyəcək və dəstəkləməyəcək, lakin bu, uğur qazanmağınıza mani olmayacaq. Bugün istənilən işə yaradıcılıqla yanaşacaqsınız və bu, onların öhdəsindən tez gəlməyə kömək edəcək, sizi dincəlmək və xoş görüşlər vəd edən sakit gün gözləyir. Günün birinci yarısı bir çox sınaqlardan keçməli olacaqsınız. Bədxahlarınızla mübarizə aparacaq, intriqaları ifşa edəcək və bir çox dolaşıq situasiyalardan çıxış yolu axtaracaqsınız. Bu isə həm əhvalınıza, həm səhhətinizə təsir edəcək. Günün ikinci yarısında özünüzü daha rahat hiss edəcəksiniz. Pulla bağlı məsələlərdə bəxtiniz gətirə bilər. Bahalı əşyalar ala bilərsiniz, onun hər hansı bir mühüm dəyişiklik gətirməsi ehtimalı azdır, lakin o, əlbəttə ki, sevinç üçün səbəblər verəcəkdir. Əvvəllər buraxılmış səhvləri düzəltmək imkanı yaranacaq. Bəzi tərəzilər son vaxtlar məşğul olduqları işləri uğurla başa vuracaqlar, kiçik pul qəbzləri çox əlverişli olacaq. Yaxşı alış-veriş etmək şansı olacaq. Ciddi işgüzar məsələlərin həllini təxirə salmaq daha yaxşıdır. Vacib bir şeyi gözdən itirmək riski var vədləri yerinə yetirə biləcəyinizdə ən kiçik bir şübhəniz varsa söz verməməlisiniz. Əqrəb. Gün məşğul keçəcək və xoş olacaq. Uzun müddət diqqət tələb edən bir neçə işin öhdəsindən gələcək, sizi və yaxınlarınızı narahat edən problemləri həll edəcəksiniz. Çox şey yaxşı nəticələnəcək. Yeni vəziyyətdə çaşqın olmayacaqsınız, necə hərəkət edəcəyinizi tez başa düşəcəksiniz. Uzun müddət öhdəsindən gələ bilmədiyiniz məsələlərdə bugün uğur qazanacaqsınız. Adətən ünsiyyətdən qaçan adamlar da bugün dost məclisi axtaracaqlar. Eşq macəraları asanlıqla başlayır. Hər kəs, ən yüngül xasiyyət və ən ağıllı, yalnız beyninin əmrlərinə qulaq asanlar belə günün ikinci yarısı başlarını itirə bilərlər. Ola bilər ki, yaxşı nəticə əldə etməkdə heç də az maraqlı olmayan köhnə tanışlar bu işdə kömək etsinlər. Yəqin ki, yaxşı alışdır. Bəzi əqrəblər çoxdan xəyal etdiklərini tam olaraq əldə edəcəklər. Günün ikinci yarısı ünsiyyət üçün xüsusilə əlverişli olacaq. Dostluq görüşü və romantik bir tarix üçün uyğundur. Bu dəfə səfər planlaşdıranlara daha çox diqqət yetirməyə dəyər. Yolunuzu azmamaq üçün əvvəlcədən marşrutu öyrənin. Ox atan.
Vaxtilə anlaşabilmədiyiniz insanlarla görüşün. Bugün hər şey yaxşı ola bilər. Ulduzlar sizin tərəfinizdə olacaq, onların dəstəyi sayəsində çox şeyə nail olacaqsınız. Kiçik məqsədlərlə kifayətlənməyin, qarşınıza yüksək hədəflər qoyun, gün uğurlu keçəcək, xüsusən də vacib işləri təxirə salmayanlar, səhər saatlarında onlara diqqət yetirsinlər, gün həmçinin ev işləri üçün də münasibdir. Monoton detallarına dək bəlli iş emosional sabitliyə zəmanət verir. Maliyyə vəziyyəti də pis deyil, lazım olmayan xərclərdən qaçmaq mümkündür. Məişət texnikası bilinməyən səbəbdən sıradan çıxa bilər. Yaxınlıqda məsləhət və ya dəstək üçün müraciət edə biləcəyiniz insanlar olacaq. Qohumlar şübhəsiz ki, maraqlı bir şey təklif edəcəklər, razılıqla cavab verməyə dəyər olduğunu dərhal anlayacaqsınız, günorta yaxşı xəbərlər gətirəcək. Mümkündür ki, onlara görə planları dəyişdirmək, bəzi şeyləri təxirə salmaq və başqalarına diqqət yetirmək lazımdır. Bu, bəzi oxatanları narahat edəcək, lakin tezliklə bürcün bütün nümayəndələri hər şeyin yaxşı getdiyinə əmin olacaqlar. Oğlaq. Ünsiyyətinizdə diqqətli olmalısınız. Ola bilsin ki, bugün bəzi insanlar sizinlə dostluq etmək istəsinlər. Ən yaxınlarınızdan başqa heç kimlə vacib məsələləri müzakirə etməmək daha yaxşıdır. Günün qalan hissəsi əlverişli olacaq. Uzaqdan gələn xoş xəbərlər sevindirəcək, hər şey yaxşı olacaq, amma həqiqətən əhəmiyyətli bir uğur əldə etmək üçün əzm lazımdır. Pərəstişkarlarınızın sayı durmadan artır. Nikahda olan oğlaqlar isə özləri də istəmədən həyat yoldaşlarının əlinə qısqanclıq üçün bəhanə verə bilərlər. Günün ikinci yarısı isə ürək açan deyil. Bəzi qoçlar əsəbi, bəziləri isə əzgin olacaqlar, bu müddətdə kimsənin sizə yaxın düşməməsi məsləhətdir. Əvvəllər hər şeyə güvəndiyiniz insanlar tərəfindən həmişə dəstəklənməyəcəksiniz. Ən vacib işləri tək başına həll etmək daha yaxşıdır. Bir çox oğlaq daha əvvəl qazanılan təcrübədən faydalanacaq. Ətrafınızdakı insanlar sizin nə qədər çox şey bildiyinizə və edə bildiyinizə təəccüblənəcəklər. Günün ikinci yarısı xoş tanışlıqlar, dostluq və ya romantik münasibətlərin başlaya biləcəyi görüşlər vəd edir. Dolça. Səhər vəziyyət qorxulu görünə bilər. Ciddi çətinliklər gətirməyəcək, amma emosional fon gərgin olacaq. Bu səbəbdən işlər plana uyğun getməsə və ya başqaları gözlədiyinizdən fərqli davransa, sakit qalmağınız çətin olacaq. Bununla belə müsbət tendensiyaların təsiri sürətlə artacaq, tezliklə bütün narahatlıqlar keçmişdə qalacaq, gün faydalı işlər üçün idealdır. Onlardan ən çətinini belə əsl həvəslə öhdəsinə götürəcəksən. Dostların məsləhətlərinə qulaq asın, onların sayəsində bir çox tanış şeyləri başqa cür görəcək, məqsədinizə çatmağın yeni yollarını tapacaqsınız, günün birinci yarısını vacib problemlər haqqında düşüncələrə sərf edin. Ən mürəkkəb məsələləri götür-qoy edən çox hiləgər planlar qura bilərsiniz. İntellektual potensialınız yüksəkdir. İstənilən təmas üçün də yaxşı vaxtdır, çünki intuitiv olaraq kimə nəyi deməyi və nəyi vəd etməyi gözəl bilirsiniz. Gündəlik problemlərin həllinə yaradıcı yanaşma çox səylərə qənaət edəcəkdir. Nağd pul daxil olmaları o cümlədən gözlənilməz mənbələrdən ola bilər. Planlaşdırılan alışlar uğurlu olacaq, lakin sonradan körtəbi alışlara görə peşman ola bilərsiniz. Borc vermək arzu olunmazdır, şansınız var ki, onları vaxtında geri ala bilməyəcəksiniz. Balıq. Xüsusilə intuisiyanıza diqqətlə qulaq asmağa dəyər, onun ipucları təcrüblü dərəcədə dəqiq olacaq. Mümkündür ki, onların sayəsində çoxdan müəyyən edilmiş bir məqsədə çatacaqsınız və ya əvvəllər buraxdığınız səhvi tez bir zamanda düzəltməyin bir yolunu tapacaqsınız. Sakit qalmaq həmişəkindən daha çətin olacaq. Bugün xırda şeylərdən narahat ola bilərsiniz. Başqa vaxt diqqət etmədiyiniz şeyləri ürəkdən qəbul edin. Yüksək əsəbi gərginlik və daim artan narahatlıq səbəbindən başqalarının hissləri barədə unudursunuz. Odur ki, bugün bir çox balıqlar elə hərəkət edəcəklər ki, sonra çox peşman olacaqlar. Təmkinlilik, soyuqqanlılıq və ehtiyat sizi bir çox xoşa gəlməzlikdən qoruyardı, ancaq yaxınlıqda sizi ruhlandırmaq, kömək etmək və lazım olduqda dəstək olmaq üçün bir yol tapacaq dostlar olacaq, əgər təxirə salına bilərsə. Çətin işləri və bəzi xüsusilə irimqiyaslı layihələri götürməməlisiniz. Bir az dincəlin, maraqlı bir şey edin. Dərhal daha yaxşı hiss edəcəksiniz. Axşam yaxınlarınızla keçirməyə dəyər, hamıya fayda verəcək. Videonu bəyənməyi, kanala abunə olmağı unutmayın. İzlədiyiniz üçün təşəkkürlər.